Xarici dil öyrənmək istəyənlər üçün əsl fürsətdir. Ödənişsiz tətbiqlərdən istifadə edərək xarici dil biliklərinizi inkişaf etdirmək istəyirsinizsə, videonu sona qədər izləyin. Bu video olduqca faydalıdır. Öncədən yadda saxlamağı unutmayın. Dilin inkişaf etdirilməsi üçün bir neçə mobil tətbiq var ki, bu tətbiqlər həm şagirdlər, həmçinin müəllimlər üçün olduqca faydalı ola bilər. Birinci sırada Duolingo yer almaqdadır. Duolingo fərqli dilləri öyrənmək üçün əyləncəli və interaktiv bir tətbiqdir. Şagirdləri yeni sözləri və qrammatik qaydaları oyun formatında öyrənməyə sövq edir. İkinci sırada Memrise yer alır. Yeni sözləri yadda saxlamağa kömək edir və dillər üzrə müxtəlif kurslar təklif edir. Memrise real həyatdakı danışıq dili ilə tanış olmaq üçün əla platformadır. Çünki təbii nitqlə öyrənmə metoduna önəm verir. Üçüncü sırada isə HelloTalk yer almaqdadır. Bu tətbiq vasitəsilə müxtəlif dillərdə danışan insanlarla birbaşa ünsiyyət qurmaq mümkündür. Bəs siz bu tətbiqlərdən hansıların adlarını eşitmişdiniz və hansı tətbiqlərdən istifadə etmişsiniz? Rəylərdə qeyd etməyi unutmayın.